Herkese salam. Gdansk'da bir gün videomuza xoş gəlmisiniz. Başlayaq ilk öncə ondan ki, gecə saat 2-də biz artıq oyanıb, yeməyimizi yeyib, çayımızı içib, Plzendən Praqaya yola düşdük. O qədər yuxulu idim ki, bir də Praqada yadıma düşdü videonu çəkmək. Biz gəldik, çatdıq Praqaya. Və gözləyirik, buradan aeroporta gedən avtobus var. Ona minib gedəcəyik. Nadrajaya gələndə, düz Nadrajanın qabağında belə bir stand var. Üstündə AE yazılıb, yəni ki, Airport Express. Buradan böyüklər üçün 100 krona, balacalar üçün 50 krona biletin özünü bus driverdən almaq olar. Yəni sürücünün özündən alıb birbaşa aeroporta gedir. Terminal 1-ə də gedir, 2-ə də gedir. Bizə terminal 2 lazımdır, ona görə bugün terminal 2-yə gedəcəyik. Aslında oradadır, birazdan gəlib dayanacaq burada. Bəli, avtobusumuza da bindik. Avtobusumuza da bindik. İndi 10 dəqiqədən sonra çıxmalıdır. Birbaşa aeroporta gedir. Uğurlar. Video başlamamış Gdansk şəhəri haqqında sizə biraz məlumat verim. Bu Polşanın 6-cı böyük şəhəridir və Baltik dənizinin sahilində yerləşir. Şəhər həm qədim tarixi ilə, həm də gözəl rəngli evləri ilə tanınır. Burada orta əsrlərdən qalan küçələr var, amma eyni zamanda çox müasir bir liman şəhəridir. Gdansk həm də Polşanın dənizə açılan qapısı sayılır. Bu şəhərin maraqlı edən tərəflərdən biri də onun müxtəlif mədəniyyətlərin təsiri altında formalaşmasıdır. Alman, polyak və skandinav izlərini hiss etmək olur. Çox detala girməyi istəmirəm, çünki onları videoda göstərəcəm. İndi isə gəlin birlikdə bu maraqlı şəhəri kəşf edək. Bəli, biz Polşaya çatdıq. Bu mənim həyatımdakı ikinci uçuşum idi və stüardessalardan xahiş elədim ki, onlar kokpitin içinə baxım. Düzdür, çəkilişə icazə vermədilər, amma pilotun özü ilə də biraz qısa bir diyalogumuz oldu. Çoxlu knopkalar var idi. Dəhşət. Necə onu idarə edirlər, mən hələ şokdayım. Gedək, Polşanı kəşf eləyək. Aeroportdan istənilən nəqliyyat vasitəsinə çıxmağa sizə bu rəngli xətlər kömək edir. Videoda hansının hara apardığını görə bilərsiniz. Biz də artıq deməli Polşadayıq. İndi Gdansk şəhərindəyik və hal-hazırda gedirik mərkəzə. Mərkəzə getmək üçün biz aeroportdan 210 nömrəli avtobusa mindik. Bir nəfərə o 22 zlot idi. Bu da eləyir hardasa 10 manat. Amma biz 24 saatlıq aldıq. Yəni bu 22 zlot 24 saatlığın qiymətidir. 2 nəfərə 44 zlot 20 manat ödədik. Əslində belə baxanda Çexiya ilə fərqli bir şey yoxdur. Sadəcə burada bir tərəfə gedən gediş olur hardasa 4 zlot. Və bizə o sərf eləmədiyi üçün biz bütöv gündəlik aldıq ki, çatsın. İndi gözləyirik avtobus gəlsin və gedək mərkəzi göstərim sizə. Bura Radoni kanalıdır. Bura çox maraqlı yerdir. Çünki hələ 14-cü əsrdə inşa olunub və o vaxtdan bəri şəhərə həm içməli su verib, həm də böyük dəyirmanları işlədib. Təsəvvür eləyin, 100 illərdir bu su axır və şəhərin həyatında rol oynayır. İndi isə kanal ətrafı həm gəzinti, həm də istirahət üçün gözəl bir yerdir. Yaşıl sahələr, körpülər, sakitlik. Burada həm tarixi hiss edirsən, həm də şəhərin içində balaca bir təbiət küncünə düşürsən. Mən indi sizə buranı biraz göstərim. Görün necə ab-havası var. Cəminə hələ də satmağa. Ben satmıyorum. Bəli, biz artıq Gdansk şəhərinin mərkəzindəyik və yarmarkaya gəlmişik. Dominikan yarmarkası Avropanın ən qədim və ən böyük yarmarkalarından biridir. Hər il iyulun sonu və avqustun ortası araları təşkil olunur və 3 həftə davam edir. Burada rəngarəng əl işləri, Polşa və Avropa mətbəxindən yeməklər təqdim olunur və biz elə orada Azərbaycan məhsullarını da görüb yan keçmədik. Minlərlə turist və yerli insan toplaşır. Atmosferi çox canlı və bayram kimidir. Gördüyünüz bu tikili Müqəddəs Məryəm bazilikasıdır.
Avropanın ən böyük kərpicdən tikilmiş kilsəsi hesab olunur. Tikintisi 1343-cü ildə başlanıb və təxminən 1502-ci ildə tamamlanıb. İçəriyə 25.000 insan sığa bilir. Təsəvvür edin, orta əsrlərdə bu miqyas inanılmaz idi. Kilsənin qülləsinə qalxmaq olar. Təxminən 400-dən çox pillə var. Amma yuxarıdan bütün Qdansk və Baltik dənizi mənzərəsini görmək olur. Gördüyünüz bu tablo açıldığı ilk vaxtlardan bu günə kimi kilsənin səlahiyyətli şəxsləri olan pastorların adlarıdır. Bura Qdanskın ən məşhur yerlərindən biri Long Market, yəni Uzun Bazar meydanıdır. Orta əsrlərdə bu meydan şəhərin əsas ticarət mərkəzi olub. İndi isə rəngli tarixi binaları, restoranları və kafeleri ilə turistlərin sevimli məkanıdır. Qarşıda gördüyünüz Neptun fəvvarəsi isə Qdanskın simvoludur və dənizlə bağlı gücünü ifadə edir. Burada gəzərkən sanki qədim Avropanın içində addımlayırsınız. Qarşınızda Qdanskın mərkəzindən axan Stara Motvava çayıdır, yəni köhnə Motlava. Orta əsrlərdə bu çay şəhərin ən mühüm ticarət limanı olub. Bugün isə sahil boyu restoranlar, kafelər və rəngli binalarla turistlərin sevimli məkanıdır. Gördüyünüz bu qara gəmi isə turistlər üçün hazırlanmış pirat gəmisidir. Onunla dənizə və Westerplatte səyahət etmək mümkündür. Biz elə Hüseynlə bir-birimizdən soruşmağa başlamışdıq ki, bu gəmi bəs necə çıxacaq? Gördük ki, bir tərəfdəki körpü bu şəkildə açıldı və gəmi də rahatlıqla yoluna davam etdi. Burada gəzişmək Qdanskın dəniz ruhunu hiss etdirməyin ən gözəl yoludur. Biz Qdanskı Polşanın hansısa balaca bir şəhərlərindən birindən bilirdik. Amma sən demə, Qdansk nə qədər də gözəl bir şəhər imiş. Bir dənə siz buna baxın. Möhtəşəm. Mən hələ həyatımda bu qədər standart, amma gözəl, rəngli binalar görməmişdim. Bəlkə də az ölkədə olmuşam ona görə. Ruhumuzu qidalandırandan sonra dedik biraz da əylənək və üz tutduq Deja-vu muzeyinə. Burada keçmişdən tanıdığımız əşyalar, retro oyuncaq və aksesuarlar sərgilənir. Muzeyin məqsədi odur ki, sizdə uşaqlıq xatirələrini oyatsın və sanki Deja-vu hissi yaratsın. İçəridə hər künc foto üçün maraqlı dekorlarla doludur. Ona görə də həm nostalji, həm də əyləncəli təcrübədir. Захвачу целую.
Sonra isə Baltik dənizinin soyuğunu hiss etmək üçün üz tutduq Sopot çimərliyinə. Düzünü desəm, su o qədər soyuq idi ki, 5 dəqiqədən çox içində qalmaq çətin idi. Amma ən azından biraz sərinlədik və bütün yorğunluğumuz çıxmış oldu. Gdansdakı son saatlarımıza yaxınlaşırıq. Artıq aeroporta gedirik. Gedək. Çünki səhər saat 5-də, 6-da, artıq sabah səhər saat 6-da biz başqa bir yerə gedirik və oranın təyyarəsinə minməliyik. Ona görə biz qərar vermişdik ki, oteldə qalmayaq və bugün gedib aeroportda qalacağıq. İlk dəfə bir gecəmi aeroporta keçirəcəm. Ona görə də ümid edirəm aeroporta sağ-salamat çataq. Mən sizə oradan xəbərlərimi verəcəm. Hələlik. Bəli, Gdansk videomuzu sonlandırırıq. Biz artıq aeroportdayıq. Onsuz da aeroportdaydıq. Çünki gecəni burada keçirmişik. Hal-hazırda buradan baxanda təyyarələri çox yaxından görmək olur. Saat hal-hazırda 6-ya işləyir və bizim təyyarə 7:30-da çıxır. Biz növbəti şəhərimizə gedirik, ölkəmizə, İsveçə gedirik. İsveçdən də videolar paylaşmağı düşünürəm. Sadəcə indi o qədər yorğunam ki, çünki gecə yuxusu demək olar ki, yatmamışıq. Və biz düşünmüşük ki, aeroportda ancaq sadəcə belə qara sicenyalardır. Orada oturmuşduq. Orada təbii ki, bərk idi və biz düzəmərli dincələ bilmədik. Amma sən demə belə kreslolar var imiş, gözəl göçək, rahat kreslolar. Burada gəlib yata bilərmişik. Nəysə, 4-5 saatımız boşuna getdi və biz yuxusuz gedirik İsveçə. Ümid edirəm ən azından orada vaxtımız yaxşı keçər. Gdanskda da əslində çox maraqlı oldu. Yəni videoda da görəcəkləriniz üzrə. Gəlməyi çox tövsiyə edirəm. Çünki həqiqətən gözləniləndən qat-qat gözəl şəhərdir. Əsasən də binaları, arxitekturası möhtəşəm idi. Yəni mən bayıldım. Mən yenə gələrəm bura. Gdanskda bir gün videomuzun sonuna gəldik, çatdıq. İzlədiyiniz üçün təşəkkür edirəm. Bəyənib abunə olmağı unutmayın.